Cənab Prinzip, Cənab Mehriban xanım, sizə mən ərizə də yazmışam, sizin qəbulunuzə də olmuşam. Hamısı buradadır. Heç bir işimə də baxmırlar. Köhnər bir deyən pensiyonerəm. Baxmırlar. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Ceyhun Hacıyev bildirir ki, o keçmiş hərbiçidir və xəstəliyi ilə bağlı hərbidən tərxis edilib. O deyir ki, hərbi qospitalın verdiyi müvafiq sənədlərdə xəstə olduğu yazılsa da, nədənsə pensiyası dayandırılıb. O bununla bağlı ölkə rəhbərliyinə məktublar ünvanlasa da, indiyədək problemi dəyişməz olaraq qalır. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Şirvan xanım, sizə mən ərizə də yazmışam, sizin qəbulunuzə də olmuşam. Heç biri məni qəbul eləmir. Cənab prezident, sizin qəbulunuzə oldum. Hamısı, Mehriban xanımın da qəbulunda olmuşam. Ərizə də yazmışam. Bax, hamısı buradadır. Heç bir işimə də baxmırlar. Köhnər bir deyən pensiyonerəm. Baxmırlar. Mən xəstəliyim olur, bütün sənədlərim qanunudur. Hamısı burada doludur, bütün sənədlər hamısı. Apar inşaat nəməsinə qədər hamısı. Heç bir sənətdən Müdafiə Nazirinin Sosial Müdafiə Fondu məktub yollayır mənə ki, siz sağlamsınız. Sağlamamsa, mənə qaytarın ordusularına qaydım işləyir. Sağlamamsa, mən 4 dəv uşağım var, necə eləməliyəm? 251 maç pensiya alırdım. Heç olmazı köməkli eləyim, pensiyamı qaytarsınlar. Xahiş edirəm, buna bir ərəmcan qurum. Bu millətin vəziyyəti pisləşir. Necə eləyən, ağır abi. Orada sıralarına da götürmürlər ki, qanun papanın sənətləri də var, hamısı. Hələ mən necə saxlayayım? Gedim oğurluq edeyim, mən narkotik satım. Necə edeyim? Bir işlərə baxsınlar da, heç biri baxmır. Sahil baba nəyə baxır ki? Milləti az saxlamaqda zərin, milləti dövlətin üstünə qaldırmağa. Cənab prezident, baxın da, bayan biletin hamısı var, orda sıralarında qırmızı. Əskərliyim saxlamaq. Gedim orda sıralarında xəstəliyə baxmışam. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.